Daha bir binada yanğın baş verib. Çıxdıq, işıqlar keçib, duman tüstü. Camaat çığır, bağır, hamı tökdülər aşağı. Axşam saatlarında paytaxtdakı daha bir çoxmərtəbəli binada yanğın baş verib. Hadisə Nərimanov rayonu Əlcəbbar Orucəliyev küçəsindəki çoxmərtəbəlidə qeydə alınıb. İlkin məlumatlara görə yanğın binanın şaxtasında başlayıb və təhlükəsizlik səbəbi ilə bina sakinləri təxliyə olunub. Çıxdıq, işıqlar keçib, duman tüstü. Biz 12-də oluruq. 12-də baxdıq şitdə yanır. Yana-yana aşağı gəlir də. Düşdük aşağı. Yəni səsə-küyə gəldi, gəldi ki, kabeldən, şaxtadandır. Fövqəladə hallar gəldi, Daxili İşlər Nazirlikləri gəldi, insanları kənarlaşdırdılar hamısını. Özləri başladılar fəaliyyətə. 9-cu mərtəbədən, 7-ci mərtəbədən çox güclü tüstü çıxırdı. Camaat çığır, bağır, hamı tökdülər aşağı. 4-cü mərtəbə ilə ağız yuxarı şaxtada kabellər yanır. Yanğın tüstü çıxdı, deyirlər liftdən tüstü çıxdı, bilmirəm. Yaxına buraxmadılar axı polislər. Mən uzaqda idim, gəldim həyətə, həyətə də heç buraxmadılar. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə Nərimanov rayonu Əlcəbbar Orucəliyev küçəsi bina 7 ünvanında yanğın olması haqqında məlumat daxil olmuşdur. Dərhal hadisə yerinə Nazirliyin, Dövlət Yanğından Mühafizə Xidmətinin və Xüsusi Riskli Xilasetmə Xidmətinin şəxsi heyəti və texnikaları cəlb olunmuş, yanğınsöndürənlərin çevik müdaxiləsi nəticəsində yanğın söndürülmüş, bir nəfər liftdə köməkçi vəziyyətdə qalan bina sakini tərəfimizdən xilas olunmuşdur.